Salam dostlar. Dostlar, YouTube'da yeni kanal açmışım. Geysi yazsız her yerde, mənim videolarım gelicek. Ve şahsi sayfada, sayfa işledim burada. Naxçıvan Gənclər Dünyası. Yeni açmışam sayfanı. Ve orada şahitlerimiz hakkında videolar paylaşılır. Kanalımıza abunə olaq, sayfanı kaldıraq. Ve dostlar, yeni videolar var. Yeni videoları izleyicek. İç videomuza başlayaq. Ana şehidin gelir, başını dik tut ağlama. Qara geyiyasını tut, yüreğini çox dağlama. Balam yardan ay. Allah hamısına rahmet versin. Allah hamısına gəni gəni rahmet versin. Çox oğullar getdi, çox. İkinci videomuzda izləyək. Əsasən Ali Baş Komandan, inşallah qabaqda da gedəcəkdən yavaş yavaş gedirik. Yaxşı olar inşallah. Qahab, Qahab əhlinə salam. Bütün Qahab əhlinə salam birdən. Demək dostlar, bu gördüyünüz canavar mətləbdir. Adı Mətləb. Demek Qahab kəndindəndir. Demek Mətləb özünlə bərabər 40 nəfər könüllü yığıb Qarabağa könüllü getdilər. 40 nəfər. Baxın, belənçi oğlanlar da varmış. Canavardılar. Dostlar, üçüncü videomuzu izləyək. Baxın. Qahabın canavarları. Halal olsun. Bir dəqiqənin özü onlar Şuşadadır. Dostlar, digər videomuzu izləyək. Bizim şəhidlərimizin qanını almalıyıq. Heç kimlə dünyada çəkinmək lazımdır. Biz bu dünyada bir dəfə yaşayırıq. Eşidirsiniz bu gürültünü. Gör mənim tüküm qırpını. Sən avarə, mən avarə, sana yıkır binərlik kardeşim. Dayı, həqiqətən canavardır. Dayı, halal olsun. Dostlar, digər videomuzu da izləyək. Görürsən, bu xanımı həqiqətən maraqlıdır. Hansısa oğlan çıxıb alacaq. Çox qərz, inanmıram. Dostlar, videomuz buraya qədər. Kanalımıza dəstək olaq. Səhifəmizi gücləndirək. Gələn videoda görüşərik. Sağ olun.